Şimali Koreyada Kalimar oyununu izləyən yeniyetmələr ictimaiyyət qarşısında edam olunublar. Bu barədə Beynəlxalq Hüquq Müdafiə Təşkilatının ölkədən qaçan şəxslərin ifadələrinə əsaslanan hesabatında bildirilib. Şahidlərin sözlərinə görə Şimali Koreya, Cənubi Koreya məzmununu izləyən və ya yayanlara qarşı edam, məcburi əmək düşərgələri və ictimai rüsvayçılıq tətbiq edir. Şimaldan qaçanlar iddia edirlər ki, Kalimar oyununu serialını izləyənlər ictimaiyyət qarşısında edam olunublar. Mənbələr bildirirlər ki, məktəblilər də repressiyanın hədəfinə çevrilir. Lakin varlı vətəndaşlar bəzən rüşvət verərək sərt cəzadan yayınırlar. Bəzi ailələr isə bunun üçün evlərini satmaq məcburiyyətində qalırlar. Qaçanların sözlərinə görə Cənubi Koreya serialına baxmaq hətta hüquq mühafizə orqanlarının əməkdaşları arasında belə gizli şəkildə yayılıb. Onların iddiasına əsasən həbslərdə və edamlarda iştirak edənlərin bir qismi də qadağan olunmuş məzmuna baxır. Şahidlər qeyd edirlər ki, hakimiyyət ictimai edamlardan ideoloji təzyiq vasitəsi kimi istifadə edir.